بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين نبينا محمد وعلى آله وصحبه ومن سار على دربه إلى يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل الأقدة من لساني يفقه قولي اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما السلام عليكم ورحمة الله وبركاته ومحترم الشطار İlk öncə qardaşlar, e, öz nəfsimə, sonra da sizlərə Allah Subhanahu va Taala-dən layiqincə qorxmağı tövsiyə edirəm. Həqiqətən hər bir xeyrinin əvvəli, başlanğıcı Allah qorxusudur. Necə ki Rəbbimiz buyurur ki: "O men yettəxillaha yecəlləhu məxrəca və yərzuqəhu min haythə la yahtəsib." Kim Allahdan qorxarsa, Allah Subhanahu va Taala ona bütün çətinliklərdən çıxış yol açar və rəzqəhü min haysin la ihtesib və onu gözləmədiyi yerdən onu ruziləndirər. Hər bir e, ruzi burada hər bir cəhətdən ola bilər. Və o <coughs> bunların səbəbi yəni ruzinin və dünyada insanın rahat olmasının səbəbi, qəlbinin rahatlığının səbəbi Allah qorxusudur. Və mömin necə etməlidir ki, onun imanı Allah qorxusu sabit olsun və hər zaman e, onu e, sabit saxlaması üçün nə etməlidir? Hansı aməllərdən e, tutmalıdır ki, onun imanı sabit qalsın? Və bu haqqında öz nəfsimi mə sonra da sizlərə qısa bir xatırlatma etmək istəyirəm. Necə ki alimlər buyururlar, sünnədə də gəlir ki, bu dünya imtahan və ibtila dünyasıdır. Yəni bu dünyada hər birimiz imtahanlarla qarşılaşırıq. Və baxırsan, bəzi imtahanlar insanın imanını artırır və bəzən də imanın azalmasına səbəb olur. Və bu imtahanları labud da hər bir insan keçir. Bəcə ki Rəbbimiz Qurani-Kərimdə buyurur ki, ولا نبلونكم بشيء من الخوف والجوع ونقص من الاموال والانفس والثمرات وبشر الصابرين وsizleri qorxu ilə acdığı ilə nəfsizlərinizlə və mal-mülkünüzlə sizlər imtahanə çəkərik. Rəbbimiz buyurur. Və hər bir insanda bu fərqli şəkildə olur. Bəzi insanların qorxu ilə, bəzilərini aclıqla və müxtəlif növ imtahanlarla Rəbbimiz imtahana çəkir və sonunda bizləri müjdəliyir, deyir ki, o bəşəri sabirin. Səbir edənləri müjdəlidir. Və müəyyən imtahanlar gəldikdə imtahan insan bunları Allahdan onlara güc istəməlidik ki, Allahdan səbir versin Rəbbimiz. ve Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki acaben li emril mu'min dil mu'minin halı nece de tecrübedir. Fe in asabathu sarra şeker ve in asabathu darra sabr. Diyor ki eğer ona bir hayır, güzellik, yaxşılıq, nimet ona Allah bəxş ona səbir edər. Ve in asabathu darra sabr. Eğer ona bir musibet baş verərsə ona sabr edər, nemət baş verəsə şükr edər, özündən çıxmaz. Və burada da alimlər e, müəyyən səbəblər gətirirlər ki, insan necə etməlidir ki, bu imtahanlardan e, imanını belə imtahanlarda sabit saxlasın. Və buyururlar ki, fetare ten yitlul quran və taddburul quran, Qurani-Kərimi oxumaq, onu tədəbbür etmək, onu düşünmək Çünki Qurani-Kərim-in hər bir ayəsi bizim üçün Allahın bir əmridir, nəhyidir və bunları insan oxuduqca imanı artır və o təsirlənir. Təbii ki, möminin halı belədir. Qurani-Kərim oxuduqda onu onun imanı qalxır tədəbbür etdikdə necə ki Rəbbimiz buyurur Əmfəl surəsində innamə'l-mu'minun əlləzîna izə zikrəllahu vəjilat qulûbuhum həqiqətən möminlər o kəsdərdir ki izə tuliyat aləyhim ayâtuhu zədətuhum îmânə Allahın ayələri oxunduğunda onların imanları artar və izə tuliyat aləyhim ayâtuhu zədətuhum îmânə və alə rəbbihim təvəkkəlûn və onlar Rəbblərinə təvəkkül edədlər. Ayənin başında deyir ki: "İnnamə'l-mu'minunəlləzîna izâ zikrallâhi vajilat qulûbuhum." Yəni Allahın ayələri oxunduğunda, Allahın adı zikr olunduğunda, daha doğrusu onların qəlbləri titrəyər. Və Allahın ayətləri oxunduğunda onların imanları artar və onlar Rəbblərinə təvəkkül edədlər. Və Quran-ı Kərimdə belədir, mühtərm qardaşlar. İmanımızın sabit qalması üçün, artması üçün Qurani-Kərimə vaxt ayırmalıyıq. Onu tədəbbür etməliyik və onu e, həyatımız üçün düstur etməliyik ki, imanımız sabit qalsın. Və sonra veykfiru min zikrillah. Allahı çoxlu zikr etməliyik. Və zikr etdikcə qəlb rahatlaşır, iman stabilləşir və Allahın zikri insanı başqa fəhış əməllərdən çəkinməsinə səbəb olur. Deyir ki, fə zidü imanıhu və sonra imanı artır və ə, beləliklə insanda daimi şəkildə Allahı xatırlamaqla imanını sabit saxlaya bilər. Və görürsən, eee bəzən ə, pis yoldaşlar insanın imanının azalmasına səbəb olurlar. Və Allahı xatırlayan dostlar, Allahı xatırlayan məclislərdə insan imanı, möminin imanı artır. Və nə qədər ki, eee pis dostlarla yoldaşlıq etdikdə və onlar da onu çəkirlər. Nəcə ki buyurulur: "Əs-sahibu sahib." Yəni yoldaş çəkəndir. Yəni səni pisliklərə çəkir. Çünki onunla yanaşı daha iki güvvə var ki, insanın pis yola getməsinə, pisliklərə yönəlməsinə səbəb olur. Onun nəfsi və həmçinin də şeytan və bu beləliklə də imanının azalmasına gətirib çıxarır. Necə görə Rəbbimiz buyurur ki: "İnna nəfsəlä ammāratun bis-sū'". Həqiqətən nəfs pis işlərə əmridir. Və həmçinin şeytan nə deyir? Allah subhəna və təala Qurani-Kərimdə buyurur ki: "Fettəxizūhu 'aduwwan", onun düşmən bilin. "İnnahū lakum 'aduwwun mubīn". Həqiqətən o sizə açıq-aşkar düşmandır. Hər zaman insana şəhvəni, şəhvət arzularını, şəhvəni arzuları, dünyanın arzularını insana hər zaman xoş göstərir. Xoş göstərir və insanın beləliklə imanının azalmasına gətirib çıxarır. Və qiyamət günüdə o insan deyəcək ki, ya vəylətə, ləytəni ləm ətəxiz fulanən xərilə. Kəşki də fulan kəsi özümə dost tutmayaydım. Artıq o gün gecə olacaq. Və nə deyəcəyi? Laqad adallani ani zikri ba'de irja'ani. Əl-Omənə gəldikdən sonra məni azdırdı. Və hörmətli qardaşlar, imanımızı ə, sabit saxlamamız üçün, yəni pis yoldaşlardan, pis məclislərdən, Allahı zikr olunmayan məclislərdən, ə, yəni zərurət olmadıqca elə məclisləri tərk etməliyik ki, imanımız azalmasın və xeyir məclislərini elin məclislərində çox azaltmalıyıq ki, imanımız sabit qalsın çünki insan zəifdir. Bilirik ki, əhlüsünnənin etiqadında el-imən yazidu və yənqıs. İman artır və azalır. Bu da əhlüsünnənin etiqadıdır, xavariclərə və muxtəzilələrə mühalif olaraq. Bilirik ki, xavariclərdə və muxtəzilələrdə bu etiqada onlar tam əksdirlər. Yani, Onlarda imanın qalxıb enməsi yoxdur, onlarda stabil olur iman. Hə o baxımdan elhamdülillah əhlüs sünnənin etiqadı bu yolda ortadır. Yəni iman u qavulun və əmalun və iqadət əhlüs sünnəyə görə. Sözdür, əməldir, etiqaddir. Yəzidü biṭ-ṭā'ati və yənqıṣu bil-ma'siyə. İmanla artır və ə, asiliklə azalır. Allah subhəna və təala hər birimizi imanımızı sabit etsin hər birimizi eşidib faydalananlardan etsin o, sallallahu alaihi ve sellem ve habibina